Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən asan və dadlı şorba reseptini sizinlə paylaşacağam. Lazım olan ərzaqlar: 80 qram kərə yağı, 200 qram xaşlanmış mal əti, yarım stəkan xaşlanmış noxud ləpəsi, 1 ədəd kartof, 1 baş soğan və 1 dəstə şüyüd. Əvvəlcə soğanı xırda-xırda doğrayıram. Kartofu hissələrə bölüb kub-kub doğrayıram. Şüyüdü doğrayıram. Qazana 80 qram kərə yağı əlavə edirəm. Yağ ərdikdən sonra doğradığım soğanı əlavə edirəm. 1 yemək qaşığı tomat əlavə edirəm. Tomatın açılması üçün biraz su əlavə edirəm. 1,2 litr su töküb qapağını örtürəm. Qaynadıqda yarım stəkan xaşlanmış noxud ləpəsini əlavə edib qarışdırıram. Doğradığım kartofu tökürəm. Kartof yumşaldıqdan sonra xaşlanmış mal ətini tökürəm. Bir yemək qaşığı duz və doğranmış şüyüdü əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.